Biz qara qızılımızı kapitala çevirməyi məqsəd qoymuşuq. Bunun üçün elm və təhsilə diqqət ayırmalıyıq. Ölkədə kölgə təhsili, repetitorluq artıb. Hər valideynin övladına xərclədiyi pul dövlətin bir neçə şagirdə xərclədiyindən daha çoxdur. Unikal xəbər verir ki, bu sözləri Milli Məclisdə büdcə müzakirəsi zamanı deputat Etibar Əliyev deyib. O bildirib ki, şagirdlərin dərsdən yayılması gələcəkdə ciddi fəsadlara gətirib çıxaracaq. Bir çox abituriyent 50 bal yığır. Təhsil belə mi olmalıdır? Əlavə olaraq bağça və məktəbə qədər təhsilə rayonlarda pul ayrılmır. Niyə vəsaitin haralara xərcləndiyi açıqlanmır? Bəlkə elə vəsait ancaq Bakı şəhərində olan müəssisələr üçün xərclənir. Edilən struktur dəyişiklikləri elm üçün ayrılan vəsaitin səmərəli xərclənməsinə kömək edəcək. Milli Məclisin sədri Sahibə Qafarova isə deputata belə cavab verib. Reqlament olaraq 10 dəqiqə müəyyənləşdirmişik. Yaxşı ki, 15 dəqiqə deyil. Heç olmasa təhsildə olan uğurlardan, açılan məktəblərdən danışardınız. Siz elə danışdınız ki, elə bir ölkədə təhsil yoxdur. Özünüz təhsildən gəlmiş adamsınız. Bilirsiniz ki, təhsil sahəsində islahatlar 1 ilə, 2 ilə nəticə verə bilməz. Bunun üçün ən azı 6-7 il lazımdır, deyə Sahibə Qafarova bildirib.